Selam dostlar. Bugün size çok kısa bir video çekmek istiyorum. Daha çok Amerika'da yaşayanlar için maral olur bence. Hansı ki çok insan YouTube Premium işlidir. Ve bu YouTube Premium'un kıymet farklarını göstermek istiyorum. Çünkü bunu da ben bir dostum vasıtasıyla yeni keşfetmişim. Sadece paylaşıram ki sizin de malumatınız olsun. Deməli, her iki telefonda YouTube açıram. YouTube açtıktan sonra Get Premium. Bu Samsung'du, bu iPhone'du. Premium'a girdik. Buradan Family pakete görelim ki hamısını göstereyim. Birincisi, burada 3 tane çeşit var. Burada tələbələr üçün ayrıca çeşit var. Apple'da böyle bir şey yoktu. Çünkü Apple bunu teklif eləmir. Bu var. Bir de ki, əsas fərq burada bir nəfərlik, yəni bir device üçün, bir telefon və ya kompüter üçün istifadə, bir hesab üçün istifadə olunan YouTube Premium'un aylıq qiyməti 13.99-dur. Burada isə 18.99-dur. Yəni iPhone'da 18.99. Mən bu YouTube Premium'u bəlkə bir 5-6 ildir işlədirəm və təsəvvür edin ki, hətta mən digərini istifadə edirəm, Family. 22.99'a YouTube Premium'un Family paketi Samsung telefonunda təklif olunur. 29.99'a iPhone telefonda. Dediyim kimi, tələbə paketi 7.99'adır, amma Apple'da belə bir şey yoxdur. Sadəcə sizin üçün maraqlıdır deyə paylaşdım. Bu kimi məlumatlar təkcə Amerika'da yox, məncə Azərbaycanda da bunu istifadə edə baxa bilərsiniz. Hətta fərqli-fərqli financial deyirlər də, yəni financial finans məsələləri ilə bağlı maraqlı videolar görmək istəyirsinizsə, vergi, yəni qanunlu şəkildə vergini az ödəmək ilə bağlı, daha çox pul qazanmaq üçün hansı yolları istifadə eləmək olar, bunlar sizin üçün maraqlıdırsa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Rəylər bölümündə də rəyləri yazın, maksimumda da cavablayacağım və bu mənim motivasiya olacaq ki, yeni videolar çəkim. Çox sağ olun, özünüzə yaxşı baxın.